buraxmır. Heç xahiş edirəm, çəkiliş formasında burada danışmaq lazımdır, paposlu sözlər demək lazımdır. Paposlu deməmişsiniz, yəni, niyə çəkilişi, çəkilişi etməklə göstərmək istəyirsiniz ki, siz... Telefonların yalnızsınız yalnız. Heç kim telefon almıyor, burada kapalı yerdir, onlar alır, mən almıyorum. Mən telefonu hiç kəsdən götürməmişəm, telefon almamışam, kapalı yerdəndir. Əhəd müəllim. Əhəd müəllim, telefon söhbətini, kapalı söhbəti götürmək. Kapalı səhv eləyirəm, mən telefonumu heç kəsə verən deyil. Bugün 33 saylı Xətai 1-ci seçki idarəsindən deputatlar namizədlər penitensiar xidmətinin 7 saylı cəza sevmə müəssisəsindən dustaqlarla görüş keçirib. Görüşdən əvvəl penitensiar xidmətinin əməkdaşı və idarə seçki komissiyasının sədri Əli Baba Bayramovla deputatlar namizədlər arasında mübahisə yaşanıb. Namizədlər səlahiyyətin nümayəndələrinin və jurnalistlərin də görüşdə iştirak etməsini tələb ediblər, lakin buna şərait yaradılmayıb. Yenidən bəyanat versən ki, Azərbaycanda antidemokratik seçkilər oldu. Ermənistan Azərbaycandan qabaqdadır, Gürcüstan Azərbaycandan. Siz qanun vericini pozursunuz, seçkiləri pozursunuz, mənim. Siz yazılı şəkildə, çəkilişlə, mətbuatla müraciət edirsiniz ki, mənim mətbuatla falan... Heç bir yazılı şəkildə ehtiyac yoxdur. 9 fevralə qədər harada istəyirsən, necə isən təbliğat apara bilərsən, kiməsə yazmaq... Buyur, yaxınlaşın. Ödə salırsınızsa bu seçkilərə, salam. Özünüz bilir, əfəndim, görüş, problem yox bizim üçün. Bir məhkumla görüşə gəlməmişəm. Mən seçicilərlə, burada 1000 nəfərə yaxın məhbus var, onunla görüşə gəlmişəm. Görüşə gələndə mənim yanımda səlahiyyət nümayəndə də olacaq, media da olacaq, şəkil də çəkəcəm, buklet də paylayacam. Bu nə deməkdir ki, mən hər yazıram ki, edib neyinə məliyəm? Bəlkə asqırmağı da yazaq, sonra yazıq, nəkə asqıracaq, neyinə? Yox, buklet də qadağa qoyulmur. Elə onu da qadağa qoyublar da, onu da qadağa qoyublar. Bir dənə olsun, buklet də getməlidir, media da getməlidir, biz orada. Vətəndaşlar da gözlürlər, onlar da gəliblər. O vətəndaşların nə cür davranmaq lazımdır, elə davranır. Amma namizədən nə cür davranmaq lazımdır, elə davranır. Mən sizdən bunu istəyirəm. Bir nəfər gəlin. Bir nəfər gəlin. Bir nəfər telefonla da gələcək, səlahiyyəti nümayəndə edin. Bir nəfər. Yox, bir nəfər belədir bizim. Müəllimin... Bu hardan siz götürürsünüz? Siz qanun pozursunuz, xəbəriniz varmı? Siz bu parlament seçkilərinə hindidən kölgə veririz. Olmaz bu, hardan gəlir? Mən niyə verməliyəm mobil telefonumu? Niyə mən verməliyəm mobil telefonumu? Olmaz belə, mən verməyəcəm mobil telefonumu. Mən çıxış edəcəm, mənim çıxışımı çəkmək lazımdır. Mən nəyə onda gəlib orada çıxış edəm? Mən kimə müraciət edirəm? Siz MSK-nın təlimatlarından tutun ki, hər şeyi pozursunuz. Biz MSK-yı şikayət eləyəcəyik. İndidən siz kölgə salırsınız seçkilərə. Etməyin belə şeylər. Geçsin mediada gedək, bizə çıxışımızı elə çəksinlər. Nədən çəksiniz? Bərabər hüquqlu rəqabət deyir. Gəlsin Mirələm burada çıxış eləsin. Görək kimin çıxışını kim qəbul eləyəcək cəmiyyətdə. Olmaz axı belə, müəllim. Müsavat Partiyasının namizədliyi irəli sürmüş Nüşabə Sadıqlının səlahiyyəti nümayəndəsinin onun yerindən görüşdə iştirakçının mümkün olmadığı deyilsə də, Mərkəz Seçki Komissiyasının şikayətdən sonra səlahiyyətli nümayəndən tutsaqlarla görüşə buraxıblar. Dairə Seçki Komissiyası ümumiyyətlə tabi olur onlara. Mən sizdən çox xahiş edirəm, bu seçki qanunvericiliyini də yenə deyirəm, öz əksini tapıb, bu artıq qanunvericiliyin pozulması deməkdir. Və mənim içəridə təbliğat aparmaq hüququm var namizədin adından. Və bu barədə də əslində öncədən məlumat verildi. Yəni, ən azından iki gündür, iki gün bundan öncə mən seçki dairəsinin sədrinə məlumat verdim ki, Nüşabə xanımın Bakı Dövlət Universitetində imtahanları olduğundan bu görüşdə iştirak eləyə bilməyəcək, ona görə səlahiyyətli nümayəndəsi kimi mən iştirak eləyəcəm və bildirdi ki, mən artıq siyahını göndərmişəm, indi çalışacağım, orada yerində nə bilim nə cür alınacaq, siz yaxınlaşın hər halda və dünənləri mənə məlumat verdilər ki, mümkündür, gəlin siz iştirak eləyərsiniz. Amma yenə bura gələndə deməli planlar dəyişilib, bilmirəm kim tərəfindən göstəriş verilib. Səbəb nədir? Hər hal sizdən bu məsələni araşdırmağınızı xahiş edirəm. Penitensiar xidmətdən namizədlərə görüşün foto və video görüntülərlə qeydə alınacağı deyilsə də, namizədlər tədbirdə video çəkilişin olmadığını bildiriblər. Deputatlar namizəd Ruslan İzzətli qeyd edib ki, görüşdə 150-yə yaxın məhbus iştirak edib, bir neçə məhbus öz fikirlərini səsləndirib. Ümumilikdə isə məhbusların çox ciddi problemləri var deyə Ruslan İzzətli qeyd edib. Şəkil çəkilməsi, video çəkilməsi, bunların hamısı qarşısı alındı. Müşahidəçilərin içəri buraxılmasının qarşısı alındı. Bizə bildirdilər ki, video çəkiliş olacaq və sonra namizədlərə veriləcək o video çəkilişlər. Çox təəssüf ki, o video çəkiliş də olmadı. Yalnız 2-3 dənə şəkil çəkildi və o 2-3 şəkil
sonradan dairə seçki komissiyasına veriləcək və onlar bizə veriləcək, o cür bildirdilər. Və zala 150-yə yaxın məhbus gətirilmişdi və bildirdilər ki, saat 1-də onlar yemək vaxtıdır və biz görüşü tez bitirməliyik. Hər namizədə 5 dəqiqə vaxt ayırdılar və bir neçə məhbusun öz fikirlərini deməsi bildirildi. Ümumiyyətlə deyim ki, çox ciddi problem var məhbusların. Deputatlara digər namizəd Əhəd Məmmədi də dustaqların problemlərinin olduğunu vurulab. O qeyd etdi ki, görüş imitasiya xarakterli oldu və bu görüşdə yaradılan problemlərlə bağlı Mərkəz Seçki Komissiyasına şikayət edəcək. Əhəd bəy, hal-hazırda məhbuslarla görüşdən çıxırsınız. Vəziyyət? Vəziyyət qənaətbəxş deyil. Bilirsiniz, bura 9 dustaqlıq cəza çəkmə müəssisəsi. Cəmi bizə 100-150 nəfər dustaqla görüşdürdülər. Orada məlum məsələdir ki, çoxları belə deyək, rəislə əlaqəli, yəni bu cəza çəkmə məsələsində olan adamlar bilir, bu cür dustaqlar rəislə əlaqəlidir, türmədə iş müxtəlif işlərdə işləyən dustaqlardır. Yəni ki, əsas yəni dustaqlarla bizi görüşdürmədilər. Mən etirazımı bildirdim ona görə. Rəislə bir mini polemikamız çıxdı. Amma sözümüzü çalışdıq deyə. Amma ona baxma, bu 150 nəfər belə dustaq çox narazı idi. Suallar verən var idi, etiraz edənlər var idi. Nə kimi suallar verdi? Tər-tər məhbusu var idi, məni deyib, yalanlarla həbs eləyiblər. Mən heç bir vətən xaini deyiləm, üstümə qoyub işgəncə veriblər, tokla işgəncə veriblər. Zorlamada qız qaçırmaqdan ata ilə oğul var idi. Atası da oğuldur ki, bizim üstümüzə qoyublar. Heç bir qız qaçırma olmayıb. Yəni bizə məcbur eləyiblər. Digər dustaqlar var idi. Yaşamaq idi. Vəziyyətlə narazıdır. Bütün buna rəğmən, amma sonra rəis müavini daim müdaxilə edirlər, imkan vermirlər dustaqlara danışmaq. Amma ona rəğmən bir neçə suallar bizə verildi, çıxışlar edildi və öz fikirlərimizi bildirib. Bundan olaraq mən şəxsən namizəd olaraq MSK-ya müraciət edəcəm, şikayət verəcəm. Dairə Seçki Komissiyasından da, cəza çəkmə müəssisəsindən də bu bir görüş imitasiyasıdır. Nə söz vermişlər ki, çəkiliş olacaq, heç bir çəkiliş də olmadı. Yalandan bir iki şəkil çəkdirdilər. Mən burada fikirlərimizi bildirdim. Bu deputat Hüseyin Əmir Əliyevə narazılıqlar oldu, etirazlar bildirildi. İnsanlar narazıdır, həm dustaqlar narazıdır. Həm həbsxana şəraitində, həm yalandan həbs edilməsi ilə, həm işləyən üstünə iş qoyulması ilə, işgəncə verilməsi ilə ümumi bir narazı abuhavada çıxışları oldu. Baxın, rəis müdaxilə edildi, rəis müavin müdaxilə edildi. Biz çalışdıq maksimum dustaqlara şərait yaradan fikirlərini bildirsinlər. Maksimum dərəcədə, amma çox bir antidemokratik bir şəraitdə görüş keçirdi. Yəni, bu görüşdə bu bir imitasiyadır.